Bugün Aqrar Xidmətlər Agentliyinin nümayəndələri kəndimizdə olublar, eyni zamanda bizə gəliblər. Çardaqlarda tapılan bağacıqları müxtəlif üsullarla öldürməyə çalışırlar. Biz də bu işdə onlara kömək göstəririk. Biraz öncə biz də çardaqda tapdığımız, ambarda tapdığımız bağacığı öldürdük. Bunu müxtəlif üsullarla edirik, ya yandırırıq, ya əzirik. Bu mübarizədə hamını dəstəyə çağırırım. Çardağına çıxıb təmizləyirəm mən. Bacaran qədər. Həm odur ki, hamısı da bunlar da gəlib, bunlara da köməkli eləyəsin. Həm özlərinə də xeyir olar, həm də bizə. Görəni əzirəm, yandırıram, çoxsunu yandırıram o yığıb. Var, çoxludur. Onun öhdəsindən gəlmək olmaz. Ancaq belə öhdəsindən gəlmək lazımdır.